İqtisadiyyat Nazirliyi yanında antinsar və istehvak bazarına nəzarət dövlət xidmətində iri istehsalçılar, idxalçılar və market şəbəkələrinin nümayəndələri ilə görüş keçirilib. Görüşdə Novruz bayramı ilə əlaqədar bir sıra ərzaq mallarına tələbatın artması fonunda mövcud qiymətlərin əsasız olaraq dəyişilməsinin qarşısının alınması ilə bağlı məsələlər müzakirə edilib. Sahibkarlara əsasız qiymət artımına yol verilməməsi, marketlərdə qiymətlərin malların üzərində düzgün göstərilməsi, kassa qiymətləri ilə eynilik təşkil etməsi, istehsalçılarla market şəbəkələri arasında əməkdaşlığın gücləndirilməsi, satılan məhsulun keyfiyyəti və qiyməti barədə narazılıqlar olduğu halda məsələnin ciddi və operativ araşdırılması, istehsalçı hüquqlarının təmin olunması və müştəri məmnuniyyətinin yüksəldilməsi barədə tövsiyələr verildi. Əsasız qiymət artımının, yəni qiymətlərin obyektiv əsas olmadan artırılmasının yol verilməz olduğu vurğulandı. Qeyd edək ki, bu halların vaxtında aşkar edilməsi və qarşısının alınması məqsədilə dövlət xidməti tərəfindən istehlak bazarında gündəlik monitorinqlər aparılır. Son günlər istehlak mallarına tələbatın artması səbəbindən monitorinqlər daha da intensivləşdirilib. Monitorinqlərin nəticələri təhlil olunaraq əsassız qiymət artımının olub-olmaması araşdırılır. Qeyd edək ki, əsassız qiymət artımına yol verilməklə istehlak bazarının iştirakçılarının hüquqlarının pozulmasına gətirib çıxaran hərəkətlərə yol verən sahibkarlıq subyektləri barədə ciddi məsuliyyət tədbirləri görüləcək.